Salam, hər vaxtı xeyir, gözəl YouTube izləyicilərim. Mən Maksud Mahmudov, həmişə kiminizin qarşınızdayım. Bu günləri mən sizə, əziz izləyicilər, iki video göstərəcəm. Bəlkə bu videolar sizə TikTokda rast gəlib. Biri bir cavan xanımın müraciəti, biri də bir əskər qardaşımızın 44 gün olan erməni faşizmlə döyüşündən başqa çıxışıdır. Mən bunların niyə ikisini bir yerə birləşdirmək istəyirəm? Mənim fikrim tam başqadır. Yəqin ki, siz mənim bu video baxandan sonra fikrimi mülahizə eləyəsəmsə, siz mənim fikrimdən razı olacaqsınız. Gəlin ilk öncə bu xanımın biz çıxışını dinləyək. Alın, əziz dostlar, mən özümə dəstək istəyirəm sizdən. Səsimə səs verin. Bütün valideynlərdən xahiş edirəm. Öz uşaqlarımızın adından, öz uşağımın adından xahiş edirəm ki, bunu bəyənib paylaşın ki, hər yerdə. Bu gün ünvanına çatsın. Cənab Prezidentimiz, Ali Başkomandanımız İlham Əliyev, üzümü sizə tuturam. Çox xahiş edirəm bütün valideynlərin adından. Uşaqlarımızın haqqını verin. Uşaq pul istəyirik. Ona görə ki, sabah 10 ildən sonra uşaqlarımızı hərbi yaparanda, qoy sağlam vətənə yararlı övlad olsunlar. Mən 2 aydır sosialda sürünürəm. Heç kim mənim işimə baxmır. Deyir, sənin adında pay torbağı var, çöl torbağı var. Mən neyiniyim? Bir ildə oturmuşam evdə, heç bir yerdə işləmirəm. Mənə düşən otur evdə, otururam. Mənə bəziləri deyər ki, müğənnisən. Onu nəzərə çatdırım ki, mən sponsor şotuna 10 minə, 20 minə, 30 minə toya getməmişəm ki, indi başımın altına qoyam, yiyəm. Mən namusuna qeyrətlə gidib toya oxumuşam. Uzatmıram, heç nə də istəmirəm sən, cənab prezident. Mən ac qalaram, amma balamın haqqını istəyirəm. Uşaq bundan istəyirik. Deməli, bu xanımın nə barədə danışmağı, bu Azərbaycanda ən böyük problem biridir, ən birinci yerdə olan problem biridir. İndi mən həmin əskər qardaşımızın döyüşdən sonra çıxışını sizə göstərmək istəyirəm. Ən çox ac qaldığın gün neçə gün olur? 45 gün ancaq ot yemişim. Ot bir də səhər ağacın yapaqlarından şey içmişim. Necə olub bu? Bizim olduğumuz hissəyə, dağ hissəyə, necə deyim, ərzağı çatdırmaq olmurdu. Maşın görən kimi düşmən axtırdı. Biz ancaq ot yiyirdik. Hansı istiqamət idi bu? Biz Laçında. Deməli, əziz izləyicilər, mən bunları niyə birləşdirdim? Cavan ana fəryad edir ki, mən uşaq pulunu istəyirəm. Mən istəyirəm ki, gələcəkdə torpaqlarımızın Allah göstərməsin, bir də müharibə olsun, torpaqlarımızın uğrunda sağlam ruhda uşaq böyüdüm verin. Mənə niyə uşaq pulu vermişsiniz? Niyə görə mən qapı-qapı sosiallara düşəcəm, deyir, adında ev var, qonşu alıb bunun adına vermirəm. Mən nə bilim, haradasa bir tuvalet tikiblər, sənin adı var, qonşu tikib var, sənə vermirəm. Abulam, bu cəmaat cavan gəlin, nə istəyir? Uşaq pulunu istəyir də. Dünyanın hər bir yerində uşaq pulu var. Bu cavan ana bildirir ki, bugünkü gün, həmin o, birini qoyub, birini kesməyim. Qardaşımız deyir ki, Laçında, gələ bilmir də, müharibə dördü, maşın qalxa bilmirdi. 5 gün ot yemişəm, ağacın yarpağının şehini su kimi içmişəm. Niyə görə bu ana bir orada cümlə işlədi ki, bəli, torpağıma görə gedib, şəhid olar, qazi olar. Niyə görə bəs mən bunu böyüdüb hərbiyə yolana salana kimi mən dövlətimdən mənim balamın payını istəmirəm? Niyə görə o həmin əskər qardaşımız gedir döyüş bölgəsində ot yiyir, ağacdan su içir, yeri gələr it əti yiyər, yeri gələr pişi əti yiyər? Niyə görə bu fikirləşsin ki, axı mən uşaq pulumda, bəli, o da bildirir ki, borcumuzdur vətənə görə, bayrağa görə, torpağımıza görə. Və niyə görə? Bunların borcudur. Ana öz hesabına uşaq böyütməlidir, borcudur. Vətənə də, torpağa da, bayrağa da qurban olaq. Bəs niyə bunların payına düşən halal pulunu istəmirlər? Yerimizin altı qızıl, lali, cavahardır neftimiz. Niyə görə bu ancaq bir klanlara, niyə görə bu ancaq bəzi adamlara, onlara işlənməlidir? Nədir ki, bir 70, 80, 90, 100 manat bir uşağa pul vermək? Qoy o da bilər ki, gələcəkdə hərbiyə gedəndə, döyüşə gedəndə, bəli, dövlətim mənə böyüdüb, mənim indi borcumdur. Niyə görə belə eləyirsiniz? Üzümü tuturam buradan 124-dür mi, 125-dür mi, 3-dən 4-dən uzaq şərəfsiz, beqeyrət, binamız bu Milli Məclisin üzvlərinə. Siz haçan bu Azərbaycanın ən böyük problemi uşaq buldu. Haçan siz bunu Milli Məclisdə qaldırmadınız? Niyə bunu siz, əlbəttə ki, hamı bilir ki, Milli Məclis
qərar verir. Sonra mötürlər Azərbaycanın prezidentinə. Prezident oturur qol çəkir. Siz də qərar çıxardırsınız, prezident də ona qol çəkir. Əlbəttə ki, sizə sərf eləməz. Sizin balalarınız, bacılarınızın balaları, qardaşlarınızın balaları, şoförlərinizin balaları hamısı döyüşlərdə gizləndi. Ancaq kasıb balaları getdi, şəhid oldu, qazi oldu. Sizə sərf eləməz axı. Ay şərəfsizlər, ay bəqeyrətlər, ay binamuslar, 3-4-dən uzaq bu deputatlar. Torpaq ancaq kasıbındır mı? Torpaq ancaq bu yoxsulundur mu? Bəs siz ancaq öyrənmişsiniz ki, boş-boşuna gələsiniz Milli Məclisdə, internetdə kazinolar çıxıb, kart oynayasınız, yuxulayıb gedəsiniz. Nə poxa dərmansız. Bu ananın fəryadı. Nə istəyir? Bütün xalq bir dənə problem, ikinci kərəm deyirəm, xalq uşaq puludur. Niyə vermirsiniz? Niyə? Çünki bilirsiniz niyə vermişsiniz? Sizin qanınızda Azərbaycanlı qanı yoxdur. Sizin toka kimliyinizdə Azərbaycanlı yazılıb. Sizin bir çoxunuz erməni soylu, bir çoxunuz Rusa meyilli adamlarsınız. Siz istəməz ki, Azərbaycan balaları doğrudan da saf ruhda, belə bayavoy ruhda böyüsünlər. İstəməzsiniz. İstəməz ki, Azərbaycan cavan ailələr uşaq dünyaya çox gətirsinlər. Oğlan uşağı bir dənə də, bir dənə də. Qorxurlar indi cavan ailələr dünyaya uşaq gətirmək üçün bunu necə saxlayacaq? Siz bizim milləti niyə qısır eləyirsiniz? Niyə bizim milləti bu üzdənirək ermənilərə oxşadırsınız ki, onlar acından ölürlər. Bizə nə olub? Bizim ki, hər şeyimiz var. Bizim ki, yer altı, yer üstü sərvətlərimiz belə yox, belə də. Ancaq bir ciblərə işləyir. Çünki sizlər Milli Məclisdə oturan bir çox, 3-4-dən uzaq, deyərdim, yaxşılarından uzaq şərəfsizlər vaxtıykən Ramiz Mehdiyevlərə pul verirdiniz milyonlarla deputat olmaq üçün. Siz xalqı niyə fikirləşirsiniz? Siz ancaq monopoliyaya fikirləşir. Kimə taxıl, kimə maşın, kimə mənlə bilim qəndi, kimə çığındırı, kimə mənlə monopoliyaya ancaq götürüb qoyduğunuz pulu götürəsiniz, ondan da artığını götürəsiniz. Siz tarixi boyu xalqı fikirləşməmişsiniz. Heç vaxt fikirləşməmişsiniz siz. Bunu da İlham Əliyev eləməlidir. Bunu İlham Əliyev eləmirək. Söz eləyirsiniz, qoyursunuz. Bu İlham Əliyev deyil, əlidir, vəlidir, pirvəlidir. Ay, prezident qərar verdi, pul verilməlidir. Bu necə olur? Xarici şirkətlər gəlirlər Azərbaycanda, işləyirsin neftində orada, burada. Onlara 20 min, 15 min, 22 min, 25 min dollar məbləğində məvacib verilir. Bizimkilərə 1000 manat, 1200 manat onların əlinin altında kölə işlədirsiniz. Nə vaxta kimi belə olacaq? Ay, şərəfsizlər. Sizdə Azərbaycanlı qanı var, uşaq pulunu vasitənavit eləmək lazımdır. Uşaq pulunu vasitənavit eləmək lazımdır ki, qoy bizim balalarımız döyüşə gedəndə bilsin ki, dövlət vaxtı ikən məni böyüdüb, mənim borcumdur indi bu torpağı uğrunda şəhid olmağa, qazi olmağa. Bax, əsas məsələ budur. Sağ olun, əzizləyicilər.